Bismillahirrahmanirrahim. Assalamu alaykum, hurmatli televizor ko'ruvchilar. Istiqlol kunidagi xabarlarimizni ko'rishingizni qizg'in qarshi olamiz. Men Abdulloh Yalqin. Programimizda vatanimiz Sharq Turkiston va dunyoda bo'lib o'tgan kun tartibidagi xabarlarni huzuringizga sunishtirishimiz qanamizda qitonlar ekranimiz bo'lsin. Biden Xitoyning Uyg'urlarni bastirishini natsistlarning qirg'inchilik bilan bir qatorga tizdi. Amerika Prezidenti Biden aldınqı həbtidiki bir nutuqda Xitayının uyğurlarını bastırışını nasistlarının qırğınçılıqı bilən birgi tılıq alğamılıb, bu Xitayını qatdaq bir aram qıldı. Amerika Prezidenti Joe Biden aldınqı cümək Connecticut Üniversitiki Dot İnsan Həqləri Mərkizinin pütüş mürasimi da nutuq sözügən bulub, Şərqi Türkistanıki insan həqləri məsələsi haqqıdı mutuqtalğan. O sözüdə nasist Germaniya sotlanğa Nuremberg sotuna tılgılıb, Nuremberg sotu bizgə insan təbiyyətinin rəzil tərpini, insanların hərqanda cinayətlərini sadır qılalaydıqalıqını, nurğulğan vəhşiliklərini, insaniyyətkə qarşı cinayətlərinin tasadibi yüz bərmiyyəllikini iniq körsüb bərdi. Bular tasadibilik əməz, belki tallaşının, yenə şəxslər və dünya rəhbərlərinin tallaşının nəticisi digən. O nutqıda yenə, bu xil əndizə və tallaşının biz müşi sözlərini qılvatqan vaxtda dünyanın hər qaysi caylarda yüz bərvatqallıqını körvatımız digən. Və Şərqi Türkistanda uyğurlarının bastırılvatqallıqı və məcburi əmgəkə silinvatqallıqı, Rohingyalıqlarının hərbi hökumət tərəfindən bastırılqallıqı, Ofiyopiya puxralarına aşıqını üzvütüş, Cinsi zoravallıq qatarlıq vasitələri bilan təhdid silinganlıqı qatarlıqlarını misal qılıb görsətkən. Hong Kong Cənubi Xitay Səhər Poçta gizitidə elan qılınan təhlildə Biden Amerika hökumətinin kəlgüsüdə insan həqləri məsələsinə taşqı siyasətidiki ən mühim vəzifə deyib qaraydıqallıqı haqqıda ən yeni signal bərdi deyilgən. Biden'nin yuqarqı sözləri Xitayını qatda bir aram qılğan bulub, Xitay mütəxəssisləri Biden'ni sabıq prezident Donald Trump'dumu aşırvətti deyib qaraşqan. Xitay taratqısı Yer Şarı Vaqit gizitinin 17. oktyabrdiki xəbirdə etlişcə, Xitay Qərbi Cənub Siyasəti Qanun Universitetinin Profesoru Zhu Ying, Biden'nin sözü mücməl amma rəzillik bilən tolğan dəb jasalğan. Xitay Taşqı İşlər Ministerinin bayanatçısı Zhao Lijian 18. oktyabr narazılıq bildirib, Şincangdiki uyğurlar ezilvatıdı və məcburi əmgəkə silinvatıdı digən sözlər pütüllə yalğan. O yerdə xalq tinic, bəxtlik turmuş keçirvatıdı. Onlarının hüquq mənfəəti qanun boyunca tolu qoğdulundu da bildirilgən. Bir qısım xalqaralı axbarat orqanlarımı bununla baha verib, Trump vəzipi ötügən məzgildə Amerikanın ərqi qırğınçılıq atalğısını işildib, Xitayının Şərqi Türkistanıki siyasını əyib bigirlikini, Biden hükümetinin bolsa bu qıtım yenə ilgirligən halda, Xitayının Şərqi Türkistanıki basturu siyasını, nasiz Germaniyanın Yahudularını qırğın qılğallıqıqa silişturğallıqını körsüb ötgən. Xitayının Şərqi Türkistanıki əməldarlarını tənşi diqqət qozğumaqda. Xitay dairləri yıqınqı bir ay içində Şərqi Türkistanıki yuqarı dərəcəlik əməldarlarının vəzifəsini qaytidin tənşəşkə başlayan bulub, bu hərəkətə xalqara cəmiyyətinin diqqətini qozğumaqda. 30-cı sentyabr atalmış Uyğur Abnum rayonunun qorçaq rəisi Şöhrət Zakir tuyuqsız vəzifəsindən istifa bergan bulub, onun oranına muavin rəislik orundakı Erkin Tunyaz muvaqqat rəis bulub təyinlənən idi. Bularının tuyuqsuz almaştırış səbəbi tıxı iniq bolmağan bir peyitdə, Xitay yana Yusufcan Mehmet və İlyas Əhmədcanı atalmış Uyğur Abnum rayonluq partiya komiteti daimi komitetinin əzalıqıqa təyilgən. Xitay Şərqi Türkistanıki bastırış cinayeti xalqarada küşlü kün tərifkə kəlgəlik səbəblik, qatta bisimqa duş kilovatqan bir peyitdə, Şərqi Türkistanıki əməllərlərini qayda tənxişi diqqət qozğıdı. Atalmış Şincan gizitinin 18. oktyabrdiki xəbirdə bildirilişcə, Xitay Kompartiyası Mərkizi Komiteti 10-cu oktyabr Xı Jongyongnu atalmış Uyğur Abnum rayonluq partiya komitetinin əzalıqığa, daimi komitetinin əzalıqığa və muavin sekretarlıqığa təyinləngan. Yusufcan Mehmet İzzat Əhmədcanı bolsa atalmış Uyğur Abnum rayonluq partiya komitetinin əzalıqığa və daimi komitetinin əzalıqığa təyinləngan. Yusufcan Mehmet 1968-ci ilə Aqsu vilayəti Abad nahiyəsində doğulğan bulub, 1992-ci ildən 2012-ci ilgəcə Aqsu şəhəri, Aqsu vilayətində işxana katibi, 2018-ci ildən 2019-ci ilgəcə atalmış Uyğur Abnum rayonluq mədəniyyət bölümünün müdiri, mədəniyyət və səyahət bölümünün müdiri bolğan. Keyin 2020-ci ilgəcə Şənşi ölkəsi Şiən şəhərlik partiya komiteti daimi komitetinin əzası, Şiən yuqarı sürətlik tümüryol yeni şəhər başqırış komitetinin müdiri bolğan. İzzat Əhmədcan bolsa 1975-ci ilə doğulğan bulub, Xitay Xalq Universitetinin adam küçü baylıqını başqırış kəsibini bitirgan və Xitay Nefit Qurohi, Xitay Aşlıq Qurohi qatarlıq orınlarda oxşumuğan vəzifələrini ötügən. Xəbərdə onun başqa xizmət tarixi haqqıda heç qandaq məlumat bərməgən.
Onun başka 19. Oktyabr Xitay dairleri yana atılmış Uyghur Abdum Rayonluk Siyasi Kanun Komitetinin reisi, Partiya Komitetinin muavin reisi Katalik vazifelerini ötevatkan Wang Junjing'ni Tibet'nin Partiya Komiteti reisliğine tayinlagan. Wang Junjing Şerqi Türkistan'daki irqiy qırğınçılık siyasetinde mühim rol oynagan bulup, Gırap devletleri en köp ceza yürgüzgen Xitay emeldarlarının biri bulup hesablandı. Bu sebeple Xitay'nın bunundaki Mekhsti ve Şerqi Türkistan ve Tibet'teki keyinki siyaseti hakkında türlük perezler oturuğa koyulmakta. Xitay'nın Dıngız Okuyan'daki kengemecilikke karşı kanun makullandı. Amerika Kengeş Palatası Taşkı İşler Komiteti 19. Oktyabr Xitay'nın Dıngız Okuyan'daki zoravancılık ve tacavuzçılık kılmışlarını çekileşini maksat kılgan 2021 yıllık Cenobi Xitay Dengizi ve Şerqi Xitay Dengizi ceza kanununu makulladı. Amerika Avazı'nın haberde bildirilmişçe, mezkur kanun lahiyesi arkalı Xitay'nın Cenobi Dengiz ve Şerqi Dengizi ilgili hukukunu dava kılışka katlaşkan şahıs ve organlarga ceza yürgüzügan bulup, Cumhuriyetçiler Partiyası'nın Kengeş Palatası Azası Marco Rubio ve Demokratçiler Partiyası'nın Kengeş Palatası Azası Bin Karden oturga koyugan. Marco Rubio bu hafta bayanat ilan kılıp, Erkin ve uçuk Hindi Tineç Okyan rayonuna nispeten Xitay Kompartiyası ve onun Xitay armiyasının mı eğer tehdit yok ekirlikini. Xitay izcil Cenobi Dengiz ve Şerqi Dengiz'i kanunsuz kontrol kılıçka urungan bir muhim peytte, Amerika'nın Xitay'a tıxımı köp vasitler arkalı karşı turuşu kerehlikini. Pütkül Kengeş Palatası'nın bu kanunun tezi makulun işi telep kılıngalıqı bildirilgen. Kengeş Palatası azası Karnin mu bayanat ilan kılıp, Xitay'nın Cenobi Dengiz ve Şerqi Dengiz'deki tacavuzçılık kılmışını kubul kılıçka bulmaydıqalıqını, İttifaktaşlarının ilgili hukuki ve telaş tartışlarını halkara kanun boyunca tınıç ve diplomatik usul bile hal kılışını ilgiri sürdüğalıqını bildirgen. Məlum bulışça, bu kanun lahiyesine asasen Cenobi Dengiz'deki telaş tartış kılınmatkan rayonlarda sünni aral yasaj, munar kuruluşu, köşme haberleşiş ponkite kuruluşu, Elektr ve yıkılgı bilen təminləş əslahaları kuruluşu, Pukhravi ul əslaha kuruluşu qatarlı kuruluşlarına katnaşkan hərqli şəxiz cazalındıgən. Ondan başqa bu xil tərəqiyyat türləri de bərpa kılıngan yeni oltıraq rayonlarını təminləşkən məsul bolğan hərqanda Xitay, şundaqla Cənubi Dıngızının talaş tartıştiki rayonga ya ki Yaponiya başqurulduğun Şərqi Dıngızının tınışlıqı, bihatalike ya ki muqumluqa təhdid saldıgan hərqət ya ki siyasetlerge məsul bolğan, bununla bivasitə ya ki vasitlik katnaşkan şəxslər, Şirketlerge ceza yürgüzüldüken, ceza bolsa Amerika'daki ya ki Amerikalıklarının kontrolüdeki mal mülühlerini tonultiş, Amerika'ya kirişke ruhsat kılmaslık, kuluda bar bolgan vizilerini bikar kılış katarıklarını öz içi aldıken. Mezkur kanun yine Amerika hükümetinin neşeriyat işhanesinin Cenobi Dengiz ve Şerqi Dengiz'deki aralar Xitay zeminin bir kısmı degen mezmundaki herkanda neşir buyumlarını neşir kılışını çekleydiken. Şundakla Xitay'nın Dengiz'deki ilgili hukukunu itiraf kıldığan bazı devletlerge yardım birişini men'i kıldıken. Xitay başka milletlerine Xitaylaştırış kademini tez etmekte. Xitay Şerqi Türkistan'da irqi kırgınçılık asimilasiya siyasetini izcil icra kılıvatkan bir peytte, başka milletlerge bolgan Xitaylaştırış siyasetini mu küçeytişke başlagan. Xitay dairleri aldınqı ayının ahire yeni 10 yıllık ballar terakiyat tezisini elan kılgan bulup, başka millet yaş üsmürlerge kartılgan Xitayca til yazık terbiyesini mecburi küçeytilgallıqını aşkara teşvik kılgan. Mezkur programının aldınqı nusxusunun 3. babi 4. maddesi de, Asallah milletlerinin öz ana tılda terbiyeniş hukuku hürmet kılındu ve kapalatki ige kılındu degen cümleler oran algan bulup, bu xitim elan kılıngan yeni nusxusu da yukarıqı cümleler çıxır ötülgen. Ve onun ornuğa Xitay ortak til yazıqını umumlaştırışına tıxımı küçeytiş degen cümleler almaştırılgan. Bu ameliyette kelgüsü de başka millet balıları pekat Xitay tilde okuydu ve sözleydi. Özge tevet til yazıq işiltilmeydi degenlik bulu degen. Amerika Avazı'nın bu axtaki haberde bildirilmişçe, mutakhasisler Xitay'nın bu hareketini başka milletlerden til yazıqı ve medeniyetinin yoxtudgallıqına cekarlıqallıqı bilen baraver dep görsetken. Ve Xitay'nın burunqı sahta niqabını çörüp taşlap, uçuk aşkarı hareketke ötkerlikini tekitleşken. Tayvan Yangmin Katnaş Üniversitesi'nin profesörü Pen Meiling, Xitay'nın asimilasiya siyaseti neticesi de başka milletlerden kelgüsü de öz medeniyetini yoktuş mümkünçilikini bildirgen. Şundakla Xitay'nın nöbette Xitaylaştırış planını ballar terbiyesinden başlıqalıqını, Xitay akıllarını köplep köçürüp yerleştirişinin mu ameliyette umumüzdik Xitaylaştırış planının bir kısmı ikerlikini körsüp ötken. Xaberdi yine, Xitay'nın tel siyasetindeki özgürlükten başka
Yakınki yıllarda yine her kaysi atılmış abnum rayonlarda yerlik bulmağın emeldarlarını reislikke terbiyeleşke başlıqallıqı. Atılmış abnumiye siyasetinin mu pekat kuruh namıla kalgallıqı kayıt kılıngan. Amerika Rusya'da çağırılgan Afganistan yığınığa katlaşmayımız dedi. Rusya Taşkı İşler Ministerliği bugün Moskova'da Afganistan toğırsıda yığın ötküzülgallıqını elan kılgan bulup, Amerika bu yığınığa katlaşmayıdıqallıqını bildirdi. Türkiye Avaz Radyosu haberde bildirilişçe, Rusya Taşkı İşler Ministerliği bayanat elan kılıp, Moskova formatıdaki yığının 3. kıtım ötküzülgallıqını, Rusya Taşkı İşler Ministeri Sergey Lavrov'un söz kıldıqallıqını bildirip, Yığınğa rayondaki 10 devletning vekilleri bilen birlikte nöbette Afganistan'a vekillik kılıvatkan Taliban herkitinin yukarı derecelik vekiller ömükinin mu iştirak kılışı kütülmekte degen ibareler kayıt kılıngan. Bayanatta, mezkur yığında Afganistan'daki herbi siyasi vaziyetning terakkiyatı ve sığdırışçın hükümet kuruşka alakadar meselelerinin muzakere kılınışının planlavatkanlıkı oturğa koyulgan bulup, halkara cemiyetinin Afganistan'daki insani krizisinin aldın iliş toğırsudaki çakırıklarının mu tekitlinallıkını kayıt kılıngan. Amerika Taşkı İşler Ministerliği bayanatçısı Ned Price, Amerika'dan 20 oktober Rusya'da çağırılgan Afganistan temsilcisi yığınğa iştirak kılmaydığanlığını uqtırıp, kelgüsüde bu yığınğa qatnaşışını töt göz bilen kütümez. Bırak bu haftadaki ahvalimiz yığınğa qatnaşışqa yar bermeydi degen. O Amerika'dan yığınğa qatnaşmaydığanlığında bazı arqa səb məsələlərinin mu barlığını ilgiri sürüp, Rusya rəhbərligidəki yığınnın bir parça buluşını kütüdığanlığını bildirgen. Mezkur yığınğa Xitay bilen Pakistan mu qatnaşıdğan bulup, Taliban'ın mu bir vekiller ömürge evet işe kütülmektiken. Şimali Koreya su astıdaki kuyup berildiğen başkurulduğun bombasını sınak kıldı. Şimali Koreya 19. oktober sınak kılgan başkurulduğun bombalarının birinin yeni tipteki su astı parahotudun kuyup berildiğen ballistik başkurulduğun bomba ikerlikini ilan kıldı. Türkiye Avaz Radyosu'nun haberde bildirilişçe, Şimali Koreya Merkezi Xəbər Agentliqinin Dövlət Müdafiə Fənləri Akademiyasını mənbə qılğan xəbərə əsaslanğanda, Şimali Koreya tünəgün yeni tipdəki başqurulğan bomba sınaq qılğan. Xəbərdə başqurulğan bombanın qanad hərəkəti və seyrilib atlaş qatarlıq ilğar kontrol qılış texnikasına ega ikənligini təkidləyən. Xəbərdə yana su astı paraxotudan quyub verilğan ballistik başqurulğan bomba sınağı 8.24 yuğun namlıq paraxotun faydalanıb işqə aşırıldı deyilgan. Kyodo Agentliğinin haberde bildirilişçe, Japonya Taşkı İşler Ministerliğinin Asiya ve Deniz Okyan İşleri Reisi Funakoshi Takehiro, Washington'da Amerika ve Cenobi Koreya'nın Şimali Koreya alayda vekilleri bilen görüşken bulup, yadro kuralları programisi toğırsada fikir almıştırgan. Koreya yerim arılını yadrosuzlaştırışka çağırgan 3 devlet vekili, bu cihetki diplomatik tirişçalıqını devamlaştırış ve Birleşken Devletler Teşkilatı Xavfsizlik Kengişinin kararını tuluk icra kılıç toğırsı da birdeklik hasıl kılgan. Hürmet etkili huzur görüşler, şunaklı bir günkü haberimiz müşahede ahırlaştı. İnşallah etki haberimizi görüşükçe sizlerine Cenab-ı Allah'a tapşırmız. Şunaklı program ahırda ekran arasındaki barlı hizmet taşırmağa köptün köp rahmet eytemen. Esselamu Aleyküm ve Rahmetullah.